Xoş gördük hamınızı Gülkümüşoğlu'da ekranın önünde eləşib ve burada olan her bir kəsi salamlayıram. Gülünle içeri girdim, elə bilirsin, sənə getirmişim Gülü Rövşen, ona göre Gülü saxladım orada. Erin Ensemble da buradadır, həftənin bazar ertəsidir. Toy yox, tədbir yox, rahatlıqla gəlmişsən, maşallah olsun. Necə dişlər? Salamlayıram. Dişlər şükür, əla. Əla. Yaxşı yoxsa əla? Əla. Əladan yuxarı nədir? 60'da. O Rusçadır. Möhtəşəm yəqin. Möhtəşəm. Deməli, əla olubsa, möhtəşəmin üstündə işləmək lazımdır. Nə kompozisiyaydı bu? Mikrofon yaxın tut. Bu mahnı atın. Dağlar maralı. Ha, dağlarda maral qalıb görəsən. Nadir maralı oxuyandan sonra deyəsən bütün marallar qaçıb o Azərbaycanda. bu kök ha. Yəni bu hər şey bundan başlayır. Rövşən, deyirəm o qədər utancaqsan maşallah. O qədər abırlı insansan. Yəni məncə sənəti dəyişir. Yəni musiqiçi üçün çox abırlı olmaq da bir şey deyil ha. Mikrofonu da yaxın tutmursan ha. Yəni onsuz da yavaş yavaş dersin. Mikrofonu da biraz uzaqlaşdırırsan. Ya belə yaxşıdır da. Belə yaxşıdır. Əlbəttə. Səndən necə əlaqə saxlasınlar? Nömrəm Instagram səhifəm var. Var. Belə də ki nömrəm də ki 050 325 321. Bir də 050 325 32 21. 21. Deməli tədbir nə idi? Bu verilişdən öncə getmişdi heyətlə yemək yemək istədi. Gördü Rövşən oradadır. Salamlaşdıq. Elə yemək gəlməmiş artıq hesabı vermişdi. Niyə belə eləyirsən? O bir şey deyil. Hə? O bizim bütün heyətin adına sənin təşəkkürümüzü bildiririk. Sağ olun. Ehtiyatlı ol ha. Yəni sabah bir də gördün heyət böyüdü orada. Problem yoxdur. Fira hələ yemək sifariş eləməmişdi. Fira yemək sifariş eləsəydi, Misir yiyib gəlib. Misir böhrandadır hal-hazırda. Biləsin. Problem yoxdur, hər zaman qulluğunuzda. Təşəkkür edirəm. Deməli, həftə sonu mən Saratovda idim, Rusiyada. Nadir Qafarzadə ilə bərabər bir məclis var idi. Deyərdim ki, Saratovda indiyə qədər belə bir məclis olmayıb. Yəni, sözün əsl mənasında və qeyd etmək istəyirəm ki, Rusiyanın topluğunda gedən, yəni top 10-da gedən məclislərdən biri idi. Mən buradan Mamed müəllimə salamlarımı çatdırıram, hər şeyə təşəkkür edirəm. Super bir məclis idi. Yəni, hər bir evlada valideyn yaxşı bir toy istəyir, yaxşı bir məclis istəyir və inşallah hamıya bax belə məclislər qismət olsun. Erin Ensemble da orada gəlsinlər, çıxış eləsinlər. Təşəkkür edirəm sizə də. Və dəyərli dostlar, güllə gəldim bayaq. Artıq bəllidir ki, Rövşənə və ansamblimizə olmayacaq. Kimə hazırlamışıq bu gülü? Gəlin anonsu izləyək, görək kim olacaq qonaqlarımız. Gül kimi şovda. Bəli, dəyərli dostlar, gördüyünüz kimi gül kimi qonaqlarımız var. Baxmayaraq ki, biri həmkarımdır, 50%-lıq həmkarım deyə. Çünki 50 də deməyimi, 33-33-33 deyək ona. Çünki 33% aparıcılıq eləyir, 33% deməli şov... Stand-upçıdır, 33%-dən müğənniliyidir. Yəni, müğənniliyi deyilir. Ona görə bugün üçün də oxutduracağım. İndi gələcəklər öz mahnılarından bir-iki mahnısını oxusunlar, qalan hamısı canlı olacaq. Hazırıq da biz. Hazırıqsa, onda Şəbnəm də hazırda bağlanırıq aşağıya. Kim bəy, xoş gördük sizi Gülkümüşoğda. Necəsiz? Xoş gördük, xoş gördük. Salamlayıram, axşamınız xeyir olsun. Mənim dəyərli dostum. Və hər kəsin, mən belə fırlanım, hə, kameramanımızı heç düşünmürəm ki, buradan çəkir. Cavid Gül qardaşımızın birinci dəfədir, ilk dəfədir ki, bu verilişinə gəlirəm. Elə bir az da tez çıxıb qasıb gəlmişəm ki, gecikməyim yəni. Yeni mahnılarla gəlmişsiniz? Bəli, bəli, yeni mahnıdır. Biri tam yenidir demək olar, Ay Qız adlanır. Klip olacaq mahnıya? Höşmən. Bir az elə bir vaxtdır ki, sezon vaxtı deyirlər də. Qarşıdan məhərrəmlik ayı gəlir. Ona görə də el şənlikləri, dövlət tədbirləri bizim hazırda beynəlxalq muğam müsabiqəsinin ərəfəsindəyik. O tədbirlər. Ona görə də klip çəkilişi olmalı idi əslində, o saat olmalı idi həmən. Gecikdik, amma edəcəm, hökmən edəcəm. İki mahanın ikisini də edəcəm özdə. İnşallah. İlkin bəy, bəs yayda işləyəcəksiniz, yoxsa tətil eləyəcəksiniz?
Mən deyərdim ki, tətilə bir xeyli üstünlük verəcəm. Çünki ötürdüyüm... Harada olacaq tətil? Yox, əlbəttə ki, vətənimizdə olacaq. İnşallah qismət olsa, hansısa bir, o, belə deyək də, onsuz rayonlarımızın hamısı bir-birindən gözəldir. Biraz o dağlığı, ondan sonra meşəliyi olan hansısa bir bölgəmizi seçib, orada istirahat edəcəm. Çünki bu lazımdır, vacibdir. Bir sənət adamı üçün də bilavasitə lazımlıdır. Həm enerji gedir, həm səs yorulur və ona görə də hökmən o enerjini bərpa eləmək lazımdır. İlkin bəy, sizi yola salıram studiyamıza. Daha maraqlı söhbətlər orada olacaq. Növbəti qonağımızı təqdim eləmək istəyirəm. Buyurun, buyurun. Növbəti qonağımız Nigar Şabanovadır. Nigar Şabanovanı dəvət edirəm. Xoş gəlmişsiniz Nigar xanım. Gül Kimişoda, çox şad oldum sizi görməyimə. Necəsiz? Çox sağ olun, mən də çox yaxşıyam. Axşamınız xeyir olsun. Biz izləyən hər kəsin axşamı xeyir olsun. Gözəl gecə arzulayıram. Təşəkkür edirəm dəvətiniz üçün. Bura gəlinə mindəsi belə başqa bir enerjidə, başqa bir abu-havada oluram. Doğma hiss edirsiniz kanalı? Doğma hiss edirəm, çünki çox böyük bir dəyişikliklər var və baxdıqca baxırsan verilişə və ən əsası da odur ki, çox dəyərli, səliqəli qonaqlar olur hər zaman. O qonaqlardan da birisi siz, yeni mahnı ilə gəlmişsiniz, yoxsa... Yeni mahnı var, biz ifa eləmişim, amma sadəcə bir kəs ifa eləmişim. Klip olacaq? Klip haqqında hələ düşünürük, olsun olmasın mı deyə, baxarıq, onu da düşünəcək, çünki yeni mahnılar hələ gələcək. Söhbətimizi yuxarıda davam eləyərik, sizi də yola salıram studiyamıza, buyurun gedək. Neynirik, Fira? Hə, deməli, ilk olaraq istəyərdim ki, hal-hazırda elə bəyatda, aşağıda maraqlı söhbətlər oldu, yenilikləri barədə bizə danışdım. İstəyərdim onu elə dəvət edeyim bura. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solisti, Respublikanın əməkdar artisti İlkin Əhmədovu dəvət edək. Xoş gördü İlkin. Təşəkkür edirəm. Bizim dəyərli qardaşımız, buradan, haradan məsləhət bilirsiniz? O, əyləş burada. Bizim dəyərli dostumuz və milyonların sevimlisi, O, bu, belə deyək də, müxbirlərin, teleaparcıların arasında belə bir anlam var, bir ifadə var, sima məsələsi. Oradan da xoş simalı bir aparıcımız. Mən izləyirdim hər zaman belə siz verilişinizi. Təşəkkürlər. Son vaxtı, yəni axırıncı dəfə izləyib baxa bildiyim veriliş Hüseyin qardaşımızın verilişi oldu Orxanla. İzlədim və zövq aldım sözün əsli mənasında. Uğurlar arz edirəm, yəni bir sözlə, birinci dəfədə gəlirəm məndə qonaq. Axarıncı olsun. İnşallah, ona görə də bir daha ürəkdən salamlayıram bütün izləyən tamaşaçılarımızı. Burada əyləşən nə yaxşı, gözəl bir fikir olubdur ki, burada canlı tamaşaçılarımız əyləşib. Canlı tamaşaçılar əyləşibsə, canlı ifalar da olacaq. Canlı ifalar da olacaq, artıq məcbursan ona salamlayıram. Musikçi dostlarımızı salamlayıram. Demək olar ki, elə hamısını tanıyırıq tədbirlərdə, el məclislərində. Əminəm ki, inşallah izləyən tamaşaçılar da zövq alacaqlar və evlərində dincələcəklər. İnşallah, inşallah. Mənim sualım var idi, sadəcə olaraq o sualı saxlayacağım, çünki qonaqlarımız gəlsinlər, reklamdan sonra saxlamayaq. Gəlsinlər. Növbəti əməkdar artist və artıq sən ilk dəfədə gəlmişsən, o isə artıq ikinci dəfədə gəlir. Çünki biz gözəl səsli, gözəl sənətçilərimizə hər zaman dəyər veririk. Dəyərli dostlar, Respublikanın əməkdar artisti, Azərbaycan Dövlət Televiziyasının solisti Nigar Şabanova gəlir. Yaraşar, xoş gördük. Xeyli razı. Musiqi ilə dedin, ha? Axşamınız xeyir olsun. Dəyərli dostum, İlkin salamlayıram. Hər kəsin axşamı xeyir olsun. Biz izləməyə gələndə hər kəsin axşamı xeyir. Çox gözəl, nə gözəl güllərdi. Mən hər dəfə bura gələndə, sizin verilişiniz bütün verilişlərdən inci məsunları küsərlər sonra məndən. Bütün televiziyaların verilişlərinə fərqlənir, çünki Sizin mənə hədiyə elədiyiniz güllər həmişə tamam fərqli olur. Çox gözəl olurlar. Zövqünüzü bilir. Mən daha böyük ölçü, həcimli gülləri sevdiyim üçün, maşallah, zövqümü bilirsiniz. Ad günü qeyd elə, ad günün nə vaxtı? Ad günün üçün tam başqa güllər olacaq. Əyləş zəhmət olmasa. Dəyərli dostlar, növbəti qonağımız da hazırdır. Onu da qarşılayaq, bağlanırıq Şəbnəmə.
siz Fəqan Bey, xoş gördük sizi Gül Kimi Şouda. Siz həm aktyorsuz, həm müğənnisiz, həm stand-upçusuz, həm parodistsiz. Say-say bitmir. Nədir bu? Əvvəla, xoş gördük sizləri də. Tez-tez danışdıq, istəyirəm, bilmədim nədir. Mən də salam verirəm bizi izləyən tamaşaçılarımızı da, qonaqlarımızı da. Var olasınız. İstedatı da Allah'ın verdiği istedatı xalqa xidmət edirik. Kimleri parodiya edirsiniz en çok? Allah'ın çok. Sevdiğim sənətkarlar her zaman çalışıram. Ona məhəbbətim var deyənə parodiya edirəm. Parodiyanın məruz kimyasıq. Ona zazvazı təqlid. Təqlid. Buyurun bir sevdiğiniz müğənnini ya aktör təqlid. Çoxdur. Mən həmişə musiqi ilə parodiya edirəm. Belə. Nə olar ki, sizi adətən Talib Talihə bənzədirlər. Bəlkə onu bir dənə parodiya edəsiniz. Məni bənzədirlər Talib'a. Talib dostumuzdur. Onu sizə bənzədirlər, ya da ikimizi bir-birinə bənzədirlər. O söhbət ondan getmə, onun mənim fərq eləmir, biz dostluq, qardaşıq. Nədən? Ola bilər, eşitmişəm mən də, amma çox vaxt deyirlər ki, ola bilər, yəni görünüşsə bəlkə də, amma sifət səmim qazan, oxşamağımız o qədər inanmaraq. Nə bilim, bəlkə oxşadana çox olur. Fəqan da dostumuzdur, bənzəlikdir, nə dərsiniz? Əlayam, sizi gördüm, daha yaxşı oldum. Biz gedək studiyamıza, orada parodiyalar çox olacaq, tamaşaçılar da. Bəli, amma yuxarıda hələ çox olacaq mən bilən parodiyalar. Gedək. Gedək studiyamıza, tamaşaçılar da reklamları izləsinlər. Gülkimi şov davam etməkdədir. Gülkimi qonaqlarımız artıq buradadırlar. İlkin bəy, Nigar xanım və növbəti qonağımızı da artıq dəvət eləyək ki, Gülkimi şov tam olsun və tam olaraq da verilişimizə başlayaq. Dəyərli dostlar, aktyor, parodiyacı, stand-upçı, müğənni, həm də bayaqda qeyd elədiyim kimi həmkarım Fəqan Məmmədov gəlir. Ay, xoş gördük səni. Kimdir sənə belə yox deyən? Kimdir sənə yox deyən belə? Yox deyə, yox imam, dəqiqə qalın. Mikrofona yaxıntı zəhmət olmasa. Bəyək, deməli, sənə baxırdım, aşağıda Şəbnəm xanıma müsahibə verirdin. İlkin oxuyur, indi də baxıram, maşallah olsun, ham belə özünə baxır, ha. Yəni, Nigar xanım gözəlləşir, bizim bəylərimiz belə maşallah olsun, vandamlaşırlar, qollar falan. Vaxt olanda idmanla məşğul oluram da. Vaxt tapa bilirsiniz yəni. Arada olur da, vaxt olanda olur. Məllim, maşallah. Az da olsa, yəni az zamanda olsa, lap heç hansısa bir məkana, hansısa bir zala getmə. Elə evdə, həyətdə, yəni olduğun yerdə bir yarım saat fizikultura deyirlər, yəni bədən tərbiyəsi. Bunu etmək hər bir kəsin gərək borcu ola, özünə bir borç kimi ona yaza ki, mən səhər yuxudan durdum. Bədənim oyandı, bir baraca qeşək o hərəkətlər ki, var, heç nə bir mağırlıq qaldırmağa ehtiyac olmur bəzən. Amma müəyyən o səmərəsiz işlərə vaxt sərf etmək məsələsi var ki, onu bir kənara qoyub, bir-iki saatda gedib zalda məşq eləmək, bu da daha gözəl olur. Amma bunu eləyə bilirsiniz. Hə, yox, yox, eləmək lazımdır. Hə, mən üzgüsülə də gedirəm. Bir sənətçi gerək efirdə görsənmək üçün bu şeylərin hamısına diqqət edəyək. Baxırsınız, maşallah, dünya ulduzları, elə qardaş, yox, sizin nəyiniz var ki, maşallah, siz elə bir artıq çəkiniz yox, bir şey yox. Bir balaca da idman eləsəz, o çinlərdir, nə bilim, sinədir, formaya düşəndən sonra olacaqsınız daha şəkil kimi gözəl. Qoyun, mən pəncərə çıxalım, mən də biraz belə nəsə görsənim də. Sabit, amma batam səhəm edəyim, həqiqətən də zala girib idman eləsən, məşq eləsən, ya həyatda olsun, yəni məllim dedi kimi, ümumiyyətcə elə bir ki, idmandan sonra bir müsbət enerji gəlir insana. Yəni, adam uşmaq istəyir də göylərdə. Amma o ki, bir-iki həftə bax tapıb məşq eləmədin, görürüm onda necə xoşbəxt olur. Yox, burası məşqdən aralaşdınsa, avtomatiki bədən yəni... Uzununa vermirsən, eyninə gedir. Ümumiyyətlə, idman edən kəs də, bu bəlli bir anlamdır ki, idman edən kəs ümumiyyətlə gələk yeməyini gözləyə, hökmən. Yeməyi gözləməyəcəksənsə, diyetəyi gözləməyəcəksənsə, elədiyin idman səmərəsiz bir şeydir. Yəni, ona vaxt ayırmağa dəyməsin. Əziyyətdir boş-boşa, yəni beləcə. Fəqan ifaçıdır, deyək ki, ifaçılıq əsas peşəsi deyil də. Yəni, paralel olaraq bir neçə dənə peşənin sahibidir. Sizin əsas ifadı da və deyirlər ki, o diafragma falan, bunlar hamısı güc olsun deyənə, biraz
çəkili olmaq lazımdır. Düzgün söhbətdir o. Yox, o bilirsiniz Sarda, o opera müğənniləri ki var, vokal ifaçılığı ki o diapazon güclü olmalıdır. Onlarda bəzi hallarda, o da belə deyək də, əksər hallarda sayılmır. Düzgün bir tendensiya anlam deyil o. Aha. Ki yox, mən çəki almalıyam ki səsim gür çıxsın bu. Bu yalan, yalan sözdür. O Nigar getdikcə yoxa çıxır özü. Maşallah olsun. Səsi amma qalxır yuxarı. Necə olur o? Mən o fikrinə razı deyiləm. Çünki həmişə mənə baxıblar, sonra deyiblər ki, Allah, bu candan bu səs nətər mümkün ola bilər ki? Sən heç vaxt istəməzdin, sən oturub yiyəsən, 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 belə rahat olasan. Mən normal qidalanıram, normal yiyirəm. Sadəcə, genetik olaraq bizdə kökəlmək yoxdur. Kökəlmirəm. Valla, xoşbəxt adamsa. Deməli, xoşbəxt insanlar odur ki, otururlar, onlara dəvət gəlir. Deyirlər ki, dur, məsəl üçün, gəl fan ölkəyə, gəl orada bir konsert ver, biraz da pul verək, sərə istirahat elə. Hə, bəzi adamlar var da, gedirlər indi, Şengen vizası alırlar. Var Şengen vizası sizdə? Bəli, bəli. Mən də həmişə olur mən, maşallah. Səndə də var. Məndə bitib, təcə bitib. Yəni, bu məni depresiya salmaq üçün çağırmışsınız bugün qonaqlar. Üçün idman eləyir. Qidasına fikir verir, gedəndə, Şengenlərində peçat vurdururlar. Cavid, gələn dəfə səfərə gedəndə deyəcəm, mən Cavidlə gedirəm ki, sənin də pasportunda olsun. Hə, Allah razı olsun, onda birinci pasportu almaq lazımdır. Yəni. Pasport da yoxdur. Zarafat eləyirəm, təbii. Əslində, səyahəti o qədər də sevmirəm. Yəni, biraz, biraz yorur mənə elə bir ki, biraz səyahət. Həm ziyarət, həm ticarət də. Axırı yaxşı olanda, məsələn, adamlar var, gedirlər, orada aparıcılıq eləyirlər, müğənnilərlə, fanlarla. Bildiyim qədər Almaniyaya getməlisiniz bu yaxınlarda. İşte. Almaniyaya getmə. Almaniyaya deyirəm getməlisən bu yaxınlar. Özümünə deyirəm gümülçün. İnşallah Allahın köməli ilə mən də buradan bütün qəlbdə yaşayan həm vətənlərimizi salamlayıram. Allah qoysa 23 sentyabrda afişamız da gəldi ekranda. Damla xanımdır, şöhrət qardaşımız, Talib qardaşımız. Mən stand-up konsertimiz olacaq. Bu əllə çəkiblər belə, yoxsa mənə elə... Yox, yox, sən yaxından baxırsan. Hə, çox yaxın baxırsan. Hə, stand-up olacaq, inşallah dəyərli dostlarımız ifa edəcəklər orada. Xeyirli olsun. Təşəkkür edirəm. Konsertdir? Hə, demək olar ki, Almaniyanın Köln şəhərinə yaxın, möhtəşəm bir konsert zalıdır. Yəni, restoran şəklində deyil, konsert zalıdır. Hə, orada həm stand-up konsertim olacaq mənim, həm də ki, bizim dəyərli dostlarımız orada gözəl nəğmələrindən ifa edəcəklər Allahın köməkli ilə, Allah qoysa. Və inşallah yeni il bayramında da Allah qoysa Fransada, yenə həm vətənlərimizin dəvəti ilə inşallah oradayıq Allah qoysa. Yəni, Fransada dostlar yoxdur, mən tək edəcəm inşallah, amma Almaniya bir yerdə. Yəni, işi qurmusan artıq, gələn dəfə onlar lazım deyil. Dəvət eləyəm, mən nə deyim, deyim eləmi. Yəni, gedəndə ümumiyyətlə, dil bilirsiniz, nə dilində danışırsınız? İlkin bir danışır, ilkin bir danışır. Danışmıyorum. Mənim bilirsiniz, deyəcəm, bax, tamaşaçılar da həmin qınayacaqlar yerli olaraq, yəni yerində olaraq məni. Dünyanın 30-dan yuxarı ölkəsində olmuşam. Həm Avropa, həm Amerika, həm Asiya ölkələri, həm belə deyək də SSR-nin o qalan ölkələri, MDB ölkələri. Və hər dəfə də Avropa, Amerika bu ölkələrə gedəndə özümə söz vermişəm ki, buradan qayıdan kimi başlayıram ingilis dilini öyrənməyə. Gəlmişəm burada bir-iki dəfə dərsə gedəndən sonra üçüncüsündə nə tər yaddan çıxıbsa, bir də növbəti səfərə gedəndə yadıma düşüb ki, mən ingilis dilini öyrənmə. Bəs yaxşı, nə tər olur o? Mənə maraqlıdır. Məsələn, mən ona özü vəziyyət vermək istəmirəm ona. Bax, indi oradakı konsertimiz olacaq bizim. Orada gələn qonaqlar bizim həm vətənlərimizdir. Yəni, Alman nə bilir ki, mən nə stand-up, nə danışıram? Onu başa çıxdım. Məsəl üçün, Rusiyaya gedəndə bir təhər pasport kontroldan keçirsiniz də, yəqin ki. Normal razıqlarına rus qımdır. Söhbət ondan getmir. Rus dilini bilməyəndə bir təhər keçir də, indi əllə qolunla post-sovet ölkəsi. Gördün mənə, normaliniz naiv qoyur. Almaniyada nə tər eləyəsin onu? Şəhərə çıxın, mən indi... Üçüncü dəfə də gedirəm inşallah Almaniya, amma bundan öncə toyda olmuşam iki dəfə, yəni ilşənli olmuşam, yəni həm vətənlərimizin mədisində. Şəhərə çıxıb gəzəndə həqiqətən də görürsən ki, adamın ehtiyacı var ki, lallaşırsan da başqa variantın yoxdur. Ancaq həqiqətən insan lallaşır ha, yəni heç deyə bilmirsən, indi telefonlarda bəzi proqramlar çıxıb görürsən, o deyil, ondan tutuzduramıyorsan, yəni o da öyle, hə, o da öyle.
Özde, qeyd edim ki, bu Fransa'da, Almanya'da, biraz bir de İtalya. Bunlar İngiliz diline, biraz şövenistler deyene orada elə bil ki, İngiliz diline pis baxırlar. Yani, danışmak istemiyorlar. Danışmak istemiyorlar. Sen orada desen ki, Hitler sağ ürəyim qurban, səni meydəqə qoyarlar orada, kardeşler. Onu her yerde desen eləyəcəklər, ona göre narahat olma. Oranı bilirəm təkcə. Yox, her yerde olubdu. Yani bütün dünyada yani. Yo onu bilirim. Yani şimdi Moskova'da sen durup nesel desen kimdir? Rus'un en lazım ki tuttu, hütlüz o kim takı var? Ama oğulların özünde cidden ha. Hazır yavaşla kuvarlaşın. Ne darısa Hitler ne de kardeş. Hitler onları o güne koyup ki 90'ıncı ile kim özlerine gelebilmirdiler. Çarkı böyle salamzad verersen. Yok da artık orada. Oo yok yok. Bəlkə belə eləyəsən gedir. Sən Cavid Gül eləyənləri, Gül. Aynı gəl. Deməli bu yaxınlarda bir tane tarixi də deyim sizə tam dəqiq olaraq 18-dən 25-inə kimi Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə Elm və Təhsil Nazirliyi Azərbaycan Milli Konservatoriyasının dəstəyi ilə 6-cı Beynəlxalq Muğam Festivalı keçiriləcək və burada Bakı, Ağcabədi, Şuşada olacaq həmin festival. Xaricdən də ifaçılar gələcək. Xaricdən ifaçılar gələndə onlar nə oxuyurlar? Mənə maraqlıdır. Məsəl üçün, xarici ölkələr deyəndə 3-4 ölkə var mən bildiyim qədərilə muğam oxuyan, muğamlar olan. Baxır hansı ölkə? Avropadırsa muğam bizim muğamla sintez olur çox vaxtı. Digər məsələn şərq ölkələri var ki, onların da özlərinin muğamları var. Nə vaxtsa mən bilən Avropadan gəldi festivala ilkin festivalı mən bilən Avropadan gəlmirlər. Mən iştirak edirəm festivalda. Sabah biz Ağcabədidə konsert veririk, amma öz milli muğamımız və xalq mahnılarını ifa edəcəyik. 23-cü Şuşada konsert veririk. Amma sualınıza gəldikdə isə doğrudan hazırda da gəliblər. Argentinadan, Kolumbiyadan. Sonra İtaliyadan var, bugün ben gördüm Beynəlxalq Muğam Mərkəzində İtaliyadan, Nigeriyadan var idi musiqiçilər gəlib. Etnik musiqilərini oxuyurlar da onların. Bəli, onlar da eyni ilə bizim kimi onların da özlərinin xalq musiqiləri, xalq mahnıları var onları. Və bizim çox hörmətli professor, xalq artisti Milli Konservatoriyanın rektoru Siyavuş müəllim Kərimi bir dəfə, bir neçə dəfə bax, o sizin dediyiniz kimi bizim Azərbaycan xalq mahnıları, muğamları ilə Kolumbiyadan, Argentinadan, Nigeriyadan gələn musiqiçilərlə sintez edibdir. Və səhv etmirəmsə, dünən açılış mərasimində Heydər Əliyev Sarayında o konsert yenidən təqdim edilib və çox da gözəl alınır. Mən də oxumuşdum, Aybəri Bax mahnısını oxumuşdum. Eyni ilə necə klasik bir vəziyyətdə mən oxuyuram və ona sintez olunur Argentina xalq mahnısı çox da gözəl alınmışdı. Salam Hola adı altında böyük bir konsert idi. Sonra bilmirəm hansı, hə bir də dişlərin incidəndir, dürdəndir incidəndir. Mən bunu oxuyurdum. Çox gözəl olur, çox maraqlı olur. Pa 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 pa, sonra keçid başlayıb da onlar oxuyurdu. Biraz caz. Hə, hə, caza çevrildi, amma çox gözəl alınırdı. Yəni, eləmək olar, çünki bizim Azərbaycan musiqisi o qədər zəngindir və bütün dünya musiqi belə musiqilərinin kökündə duran muğam ki var, muğam janrı, o bizim qanımızda, canımızdadır. Ona görə də bütün dünya musiqilərinin əksəriyyəti ilə, amma yaxşıları ilə, acılızları ilə yox. Bizim xalq mahnıları, muğamlarımız uyğunlaşır, sintez olunur. Təşəkkür edirik. Amma bax, Cəyir, mən səni burada qılmıram. Pop şirələri sonra süzərsən. Niyə görə? Süzüm də, sən danış, mən rahat süzüm, nə olar ki? Süz, süz bizdən uş eləyərik. Mən çox istəyərdim ki, verilişlərə dəvət olmadan öncə sualları hazırlayanda aparıcılarımız, müğənnilərimiz haqqında biraz məlumat toplasınlar. Hər birinizin xətrini çox istəyirəm, həqiqətən. Yəni, mən bunu pis mənada demirəm. İstəyərdim ki, bu belə olsun. Çünki, məsələn, deyirsən ki, istəyərdin ki, festivala qatılasam. Yox, sən mənim sualıma eşitmədin, axıra kimi. Mən dedim, istəyərdim mi sən onların nə vaxtsa, onların etnik mahnılarını ifa eləyəsən. Yəni bu etnik sintezi də yox. Sintezinə konsert vermişəm. Yox, yox, sintezi də yox. Mən sintezi də yox. Mən sən sualı verdim. İstəyərdim ki, aparıcıların suallarını da diqqətlə qulağa asasınız. Aparıcımız o qədər sakit danışır ki, efirə 100% səsi gedir, amma inanın Allaha burada güclə eşidirəm mən. Ha, bu oydu Kəpəz hospitalına gedirsən, bir dəfə də Lora get də, Kamran doktorun yanına get də, əgər eşitməklə problem varsa. Qardaş da eşitmədi, mən də eşitmirəm suallarımı, bərk danır. Ay, baba qurbal, eşidirsən mi? Azərbaycan kişisinin səsi görüşürəm.
Nigar, mən sualım ondan ibarət idi ki, buyur. Sualım ondan ibarət idi ki, əgər səndir, nə vaxtsa istəyərdin mi, məsəl üçün, bəli, onların ifalarını, bəli, onların ifalarını, onların muğamlarını, hətta o xalq mahnılarını demirəm, çünki xalq mahnıları daha sonradan çıxdı, məsələn, Argentina və Kolumbiya və digər ölkələr, məsəl üçün, ərəbi olsun, hindistanlı olsun, özbək olsun, sırf onların musiqilərini cəhd eləmirsən mi? Oxumuşam, mən Pakistanın xalq mahnısından birini yazdırmışam. Artıq neçə ildir mən onu oxuyuram və hətta mən bir neçə dəfə Pakistanda səfərdə olmuşam məhz o mahnıya görə. Və Pakistandan bir neçə dəfə onların dövlət başçıları, nazirlər filan qonaq olandı Azərbaycanda. Məhz Pakistanın xalq mahnısına görə məni çağırıblar və onlar ayaqda alqışlayıblar. Çünki onlar elə düşünürlər ki, Azərbaycan bəlkə də başqa dillərdə ifa eləyəməz. Amma siz inanın ki, inandırım sizi dövlət tədbirlərində İlkin, mən, sonra bir neçə dəfə Gülyas xanım gili görmüşəm ki, nə mənda görmüşəm, onlar hər zaman varlar. Başqa dillərdə də biz mahnılar oxuyuruq, məhz xalq mahnılarını, məhz onların çox sevilən, köhnə musiqilərini biz oxuyuruq. Məsələn, Özbəkistanın da xalq mahnılarından birini ifa eləmişəm, Özbək musiqisidir. Başqa dillərdə də olarsa əgər şərq musiqisinə yaxın, təbii ki, niyə də olmasın. Təşəkkür eləm. Deyirəm, aynı gər. Gəldim bura. Gəldim bura. Amma səni kim xoşbəxt eləyir? Ən xoşbəxt indiyə kimi səni kim eləyib? Qızım. Qızın. Bəli. Soram. Sonra yox, dəli. Hə? Hələ ki, yoxdur. Hələ ki, yoxdur. Bəli, bir də ilkinin mahnılarını yol gedəndə dinləyir səni. Fəqan, sən tapa bilərsən, Nigarı başqa kim xoşbəxt eləyir? Mən bilirəm. Valideynlərim, qızım və sal. Bu qədər? Bu qədər. Dəqiq. Hə? Dəqiq? Yox. Söz almaq istəyirsən, xoşbəxtəm. İndi biraz haradasa görürüm ki, xoşbəxtlik hormonlarım azalıb. Qaldırmaq lazımdır. Qaldırmaq lazımdır bu günləri. Əlində danqratla, onda həkimimiz gəlsin hal-hazırda bura. Qayçı ilə. Günəş doktoru dəvət edirik, Günəş Piriyeva estetik cərrah gəlir ki, o insanı Nigar görəndə hər dəfə xoşbəxt olur. Xoş gəlmişsiniz Nigar xanım. Oy, Nigar xanım nə idi, Günəş xanım. Əyləşin, əyləşin. Necəsiz? Nə istəyir bu qızımız yenə? Hər şeydən narazıdır. Məndən narazıdır, sizdən narazıdır. Nə istəyir? Yox, doktorundan narazı deyiləm. Narazı deyilsən, narazı salın da onu gələn dəfə, nə olur? Yaxşıdır, hər şey yaxşıdır. Yenə nə istəyir? Birini də istəyirəm, gör, razı salmağa çalışır. Razı salsa edəcəyik, amma məncə ehtiyac yoxdur. Yəni, bu sirdirsə, nəyə gəlmişsiniz bana belə danışmağa deyin də? Yəni, bu sual verim. Deyə bilərsiniz, yox, mən gizlətmirəm, zətən bilinəcək. Yox, onda onu inşallah görərsiniz. Deməyək hələ. İnşallah görəsiniz. Sadəcə, çox az, heç bir ay da demək olmaz, çox az qalıb. Az qalıb. Bir ay qalıb. İndi bir ay ürəyimizi üzəyə, oturaq gözləyək ki, Nigar Şabanova var. Bütün problemlərimiz artıq mən hər gələndə bunu cavit edin ki, nə dəyişmirsən? Almanyaya getmə, ay Fəqan. Otur, bir ay. Gözlə görək, bu Nigar nə eləyəcək bu bir ay ərzində? Onu mütləq yazmaq lazımdır. Ondan sonra hər dəfə eləyəndə həvəs eləyəcəyim ki, çünki artıq onunla məndən soruşan var, cavit. Hər gələndə soruşur ki, Nigar, nə eləmirsən, belə qəşəngi olmasan? Ona görə mən, görsən, dəyər də eləməyə dəyər. Əgər cavit bu sualı mənə verirsə, demək, eləmək lazımdır. Mələ gəl, bəyək də biz danışdıq, yəni stop eləməyin vaxtıdır. Heç olmasa bir 3-4 il fasilə vermək lazımdır. Məsələn, Fəqan görürsünüz də. Fəqan, nə vaxtsa, ümumiyyətlə bu estetik, kişi estetikləri, qadın estetikləri, artıq deyəsən bu gender söhbəti yığışdırılıb, kişilər də estetiki artıq eləyəndə ona da normal baxılır. Valla, sözün üzrə, mənim başım çıxmır o qədər o işdən, yəni anlayışım yoxdur. Hə, vallaha belə. Yaşın neçədir? Mənim yaşım 38. 38. İndi tutalım bir 10 ildən sonra. Amma indi yaxınlarda 39-a gedir. Nə olacaq? 39-a gedir. İnşallah. Çarırsan yaxın. İnşallah. Nə fəqə hər ədirsən. Hə, Aylkin. Bunlarla danışmaq olmur, eyvallah. Yəni, nəsə söz alanda da belə kəlbətinlə çıxardırsan. Heç bir danışmaq istəmirlər. Bu səhnə adamıdırsa. Bəli. Və tamaşaçı hər zaman istəyir ki, onun sevib seçdiyi
müğənnim idi, aktrisa mı, aktyor mu, yani fərq etməz, mütəmadi səhnədədirsə, onu hər zaman yaraşıqlı, baxımlı, cazibədar görsün. Və səhnə adamı da tamaşaçı xatiri, tamaşaçıya olan sevgisinə görə özünə hər zaman baxmalıdır. İstər estetik, istər geyim tərzi, istər bax o müəyyən o kilo almalar məsələsi ki, tamaşaçı baxanda zövq alsın. Biz çalışdığımız bütövlükdə tamaşaçıların könlünü oxşamaq üçündür. Bəli. Və buna xanımlar üçün üzr istəyirəm. Xanımlar üçün deyirsiz də siz. Düz yox, ümumiyyətlə. Ümumiyyətlə. Xanımlar üçün normal. Yəni əslində kişilər üçün də normaldır. Yəni ikinci sözünü bitirsin deyəcək. Üzr istəyirəm. Biz mən şəxsən Operin teatrının salistiyəm. Və küllü miqdarda belə deyək də bizim belə deyək sevənlərimiz, saysız hesabsız tamaşaçılarımız var ki, dəvət araları gəlirlər. Hər zamanda Məcnunu yaxşı görmək istəyirlər. Həm üzündə, həm fizyonomiyası, yəni bədənində istəyirlər ki, onların ürəyincə olsun. Bəli, yaxşı, biz birinin üzü kobud olsun, birinin üzü nə bilim yarıq, çapıq olsun, burun əyri olsun. Tamaşaçı onu baxmaq istəməyəcək, bir balaca baxandan sonra yorulub getmək istəyəcək. Ona görə də mən tərəfdarıyam və alqışlayıram bu həkimlərimizi də alqışlayıram ki, onlar gözəlləşdirirlər və heç bir fərq də etmir. Mən görmürəm elə bir fərq ki, yəni bilinsin. Nigarda yoxsa ümumiyyətlə? Ümumiyyətcə, ümumi olaraq. Nigarda sağ olsun ki, mən alqışlayıram. Bunu saxlayır. Və şəxsən mənim, yenə deyirəm, bax, özümə bunu qəbahat bilmirəm. Öyrənən də deyirəm, burnumda bir balaca əyriliyi var. Diqqətlə baxanda əyriliyi. Mən bunu əgər imkan varsa, müasir texnika varsa, bunu düzəltmək imkanları varsa, niyə də düzəltirməyim? İnşallah bir müsait vaxta mən də düzəltirəcəm bunu təbii ki. Amma bir də var ki, 70 yaşda artıq gəlib 70 yaşa çatıb və yaxud da 60 yaşı keçib. Bu təbii ki, bu artıq gedir müdriklik vaxtına, müdriklik yaşına, axsaqqallaşmağa doğru gedir. Bu ərəfədə etdirilənlərə mən doğru baxmıram, yəni yaxşı yanaşmıram. Qoy o cür artıq yaşlar, o qırışlar ki var, nə bilim, saçın ağlığı ki var. Onu da yaşamaq lazımdır. Onları da hökmən yaşamaq lazımdır. Allah Arif Babayevə can sağlığı versin. Bizim Azərbaycanımızın, belə deyək də, muğam ifaçılarının, belə deyək, canlı əfsanələrindən biri. Mənim şəxsən ustadım. Maşallah, saçı da ağarıb. Özü də artıq 85 yaşına qədəm qoyub. Amma o qədər nurludur, gözəldir ki, o qədər şəxsiyyətlidir ki, nəyə pisdir? Yəni, sözümün canı odur ki, 60 yaşdan sonra, 65 yaşdan sonra artıq bu şeylərə dayandırmaq lazımdır. Zatən tamaşaçı o yaşı biləndən sonra o cür də sevəcək həmin sənətçini, sənətkarı. Nigara uğurlar arz edirəm, eləcə də çox hərmətli həkimimizə. Çox sağ olun, həkimlə razı edirəm. Məsələ bir səhnədir, adətən bizim tamaşaçılar, ümumiyyətlə bizim yox, dünyada tamaşaçılar hansısa bir ifaçını, hansısa bir artisti deyək də, yəni artistin içində bütün bu efirdə görünənləri deyək, burnunun yekə olanda, saçları məsələn töküləndə və yaxud da ki, qaşları çox qalın olanda və ya qulaqlarında hansısa bir xırda bir qüsur olanda başlayırlar qınamağa ki, bunun burnuna bax, bunun burnuna bax, bunun burnuna bax və bu o qədər insana psixoloji təsir edir. Gedib düzəltdirəndə isə digər bir tamaşaçı ortaya çıxır ki, buna bax, gül kimi burnu var idi, getdi, bu da kişidir, burnunu düzəltdirdi və yaxud da ki, filandı, filandı. Hələ bu söhbətlər artıq dünyada səngiyib və estetik cərrahiyyə o dərəcəyə gəlib çatıb ki, bunu uzun-uzadı söhbət eləmək lazım deyil. Sadəcə olaraq Nigar xanımda hər dəfə nəsə bir dəyişiklik olanda biz Güləş xanımı çağırırıq ki, bir usta kimi, bu təmir işləri nə zaman bitəcək? Valla mən heç nə demədim, mən prost dedim ki, dedim, yəni o qədər də, yəni o anlayışım yoxdur da o şeydən. Öz fikrimi dedim, yəni orijinal da versə onu dedim mən, dedim mi? Demirəm ki, etməsinlər ya kim sözü ilə. Hər kəsin o sözünə bir əlavə olaraq deyirəm. Yox, normal, normal. Siz də normal dediniz, mən də normal qəbul edirəm. Mən də heç kim fikrimdən döndərəmdir. Mən də fikrimdən heç kim döndərəmdir. Çünki mən əgər bir şeyinə xoşbəxtəmsə və əndazəni aşmıramsa, o xətti cızığı keçmirəmsə, bir ədəb şəkildə heç bir şey eləmirəmsə, niyə də ki olmasın? Mən də onunla xoşbəxt oluram, mən özümü sevən bir xanıma. Mən güzgəyə baxanda istəyirəm ki,
Mən bu sözümü kəsirəm. Bayaq ilkin danışanda gülürdüm. Operatorlarımız məni çəkirdilər. Tamaşaçılardan da çox-çox üzr istəyirəm. Yəni o danışıqlara gülmürdüm. Kızım ilk dəfə tamaşaçı kimi gəlmişdi. Yaman burada səs-küy salır, ona gülürdüm. Yəni yenə bizim tamaşaçılar da eşidirdi onun səsini. Yenə də səsi gəlir. Yəni mən onunla xoşbəxtəm. Özümü istəyirəm ki aynaya baxanda öz istədiyim kimi özümü görüm, öz zövqümdə görüm özümü. Və ona görə də Günəş xanıma çox təşəkkür edirəm. Özü də çox da bəyənilib məndə. İnanın Allaha ki, nə qədər gözəl sözlər gəlir mənə ki, Nigar xanım. Yəni hər şey artıq çox gözəl olub. Və mən də təşəkkür edirəm doktoruma ki, məndə ədəbi aşmamaq şərti ilə yəni böyük bir dəyişikliklər. Ay Allah, insan özünü nə qədər tərifləyir. Ay Allah, ay Allah, insan özünü nə qədər çox istəyir. Biz də bu qədər özümüzü istəsəydi, Almaniyaya gedərdik bəziləri kimi, yəni, amma alınmır. Yəni. Gedib çıxa bilsəz böyük şeydi. Arif Əqam, bu el şənliklərində tez-tez... Mən, bax, buradan efirdən də deyirəm, tam səmiyyətini mən deyirəm. Yəni, gedə bilərsən bizdən bərabər. Bu dəfə yox, inşallah qarşıda səfərlərimiz yenə var. Hə, Talibin yerinə gələn dəfə və ya Şöhrətin yerinə... Yəni, ya damlanın yerinə gedəcəm. Əslində yani. Necə oldu? Məndən orada, yəni burdan da mən salamlayıram bizim təşkilatçı qardaşımız, Amil qardaşımızdır. Salamlayıram burdan. Təbii ki, indi izləyir özü də, salamımızı göndəririk. Yəni qərib ölkədə, qərib yerdə bizim Amil qardaşımız mən fəxr edirəm ki, yəni orada bu şərait. Yəni bizdən də öncə neçə dənə konsertlər təşkil edibdi. Nə qədər burdan dəyərli sənətkarlarımız gediblər. Mən istəyirəm ki, Amil qardaşımızı burdan alqışlayaq. Yəni həm orada qərib ölkədə xalqımıza xidmət edin. Orada alqışlamaq olar mı? Kim varsa, hə. Yəni vətən oğlu da özümüzünkidir, qardaşımızdır. Yəni orada o şəraiti yaradır və orada yaşayan qərib ölkədə millətimizi dəvət edir konsertə ki, insanlar feyziyyəb olsun. Əsasən nə demək istəyirəm? Deyirsiniz Talibin əvəzinə mən. Talib da dostumuzdur, bir Şöhrət qardaşımızdır. Yəni o mənə sual verdi təşkilatçı ki, Fəqan müəllim, burada bu konsertdə, stand-up-da olacaq və s. Və bir də hansı müğənniləri məsləhət bilərsiniz? Yəni o səhnədə bərabər o səhnəni paylaşmaq istəyirsiniz. Təbii ki, mən illərlə dostluq etdiyim dəyərli sənətçilərimizə, dostlarımıza deməliydim, mən kimə deməliyim? Bizim bu dostumuz Talib var, Şöhrət var, hətta Üzeyir var. Üzeyirin növbəti konsertimiz olacaq inşallah. O da yanvar ayına təsadüf edəcək, yəni yeni ilə ərəfəsində. Ona görə yəni demirəm ki, yəni sırf mən deyirəm ki, gəlin gedək, mən sizi aparıram, yox. Yəni bəlkə də mənə də istəyiblər. Bəlkə də deyirəm mənə də istəyiblər. Yox, yox abi. Amma mən bax bizim Sərxan qardaşımıza söz verdim. Dedim inşallah Fransiyaya bərabər, amma sən də söz vergin ki, yəni işdən azalıb məndən gedəsən. Dedim Allah şahidim olsun ki, mən sənə özümlə bərabər gedək, mənə də gəl, məndən gedək. Nabi də söz verdi görə. Onda indi səninlə bərabər getsən lazım gedir. Mənim üçün xoşdur. Biletini özün alarsan, biletini özün alarsan bərabər bizdən gedəsən. Yox, nə deyirəm. Qürbətdə yaşayan azərbaycanlılarımız bizi izləyirlər hər dəfə və belə konsertlər hər yerdə olmur. Və izləyəndə də canlı ifalar istəyirlər bizdən. Hər dəfə vurğulayırlar ki, verilişə məsələn xanəndə gəldi və ifa eləmədi. Nəsə bir düzgün alınmır. Ona görə İlkin bəy. Salamlayıram bütün qürbətdə olan dünya belə deyək də, bütün dünyanın hər yerində azərbaycanlılar var. Bəli, bəli. Mən böyük bir fəxrlə bunu hər zaman qeyd edirəm və hər birisində ürəyi Azərbaycanla döyünür və Azərbaycanımızı hər birisi özlüyündə təmsil edir və bugün isə artıq tam başqa bir abhava ilə onlar qürurlanırlar və alnı açıqdırlar hər birisi. Eləcə də elə biz özümüz də, yəni konsertlərdə bəzən ifa etdiyimiz o belə deyək də vətənpərvərlik mahnılarını biz ürəklə ifa edə bilmirdik. Çünki bir balaca da olsa bizim belə deyək də müharibədə uduzmağımız vardı. Amma bugün biz bütövlükdə azərbaycanlı olaraq qalib xalqın nümayəndələriyik. Ona görə də bütün dünya azərbaycanlılarına deyirəm Allah sizləri qorusun. Siz biləsiniz ki, azərbaycanlısınız və qalib azərbaycanlısınız. Bu ifhamı da elə dünya azərbaycanlılarına həsr edirəm. Dinləsin. Bu mikrofon. Thank you.
Kim sevmese öz yurdunu, bu dünyadan naşar gider. Kim sevmese öz yurdunu, bu dünyadan naşar gider. Ne elde bir nişan koyar, ne gelbe nur saçar gider. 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 Gezdim çaylar yerler üstte, gül bağladım deste deste. Vətən səniyəm, torpağının qüdrətinə qurban olum. Vətən səniyəm, torpağının qüdrətinə qurban olum. Babəkinin, Koroğlunun qeyrətinə qurban olum. Nurlu yolun hakkın yolu, bir sahilsiz çayın dolu ya, dünya dolu, tarih dolu ya, ya şöhretine kurban olum. Definem var derzinde, hem dağında hem düzünde. Definem var denizinde, hem dağında hem düzünde. Neyi yoktu yeryüzünde, servetine kurban olum. Yaz arzulu, yaz dileğini, yaz arzulu, yaz dileğli, düz arzulu, düz şörekli. Vətən deyər şir ürəkli, vətən deyər şir ürəkli. Şəhid evladına, qazi evladına qurban olun. Vətən sənin torpağının qüdrətinə qurban olun. O dağları, o dağları aşmışım biz. O dağları aşmışıq biz, zəfər yolunu açmışıq biz. Ay Cavid Azərbaycan bayrağını, Azərbaycan bayrağını, Qarabağdan, Qarabağdan, Qarabağdan açmışıq biz. Vətənimizdən açmışıq biz. Uzak uzak yerlerde.
adım var, ünvanım var, dastanlara sığmayan şöhretim var, şanım var. Uzak uzak ellerde adım var, ünvanım var, dastanlara sığmayan şöhretim var, şanım var. Kahramanlar içinde neşe neşe kahramanım var. Həmişə maraqlı olub. A sarılıqdır. Hepatit B, C var. Nə anlayışınız var hepatitlərdən? Hə, A hansıdır belə? A-dan danışmırlar. Mikrofon. Sarılıqı bir də verim, nəyə bilmək istirdiniz? Deyirəm ki, adətən. Ümumiyyətlə, problem məndədir deyəsən. Hə? Yəni, mənim səsim gəl. Mən, do ver oradan mənə. Deyirəm ki... Adətən hepatitlər deyəndə B və C-dən danışırıq, hə? Çünki daha çox yoluxucu onlardan. A var mı? Bəli, A da var. A necə olur? Daha çox, yəni hamı səslində hepatit viruslar sayılır, amma yoluxucu olaraq, yəni indi daha çox yoluxucular B, C hepatitlərdir, ona görə. Hə, yə? Mən bilmək istədik ki, Wikipediyaya girəcəm. Sarılıq xəstəliyi adlanan il arasında o hansı? A-ya aiddir mi? A-ya aiddir. Hamısına. Hamısına aiddir. Yaxşı, bilmirəm o hepatitlərdə B, C, D, Y necədir? Gəl bura, A gəl bura, A. Hepatit deyil, sadəcə olaraq. Mən çağırmışam, bura. Mikrofon. Deyirəm ki... Mən nə yaxşı çağırmışdım, əcəm. Sərxələz mütləsən, mən nə yaxşı gəlmişdim, qədə qalım. Deyirəm, deməli, fərq alın. Ümumiyyətlə, bu həkimlərdir, bu siyasi söhbətlərdir. Bütün həkimlərə salam verirəm, Allahdan sağlıq versin. Mikrofon, bu da sən. Öcəşmişəm, bir həmşəm. Narahatım. O məndədir, bugün mənəm o. Nə olur, bugün o mənəm. Sən baş tazısın. Deyirəm, bunların hamısı bir yanayım. Bu aktyorluq sənəti, stand-up falan, burada nələrim var, nə yeniliklərim var? Sən mənə yaxşı eşitlisən. Yeniliklərimiz odur ki, inşallah Allahın köməkliyi ilə...
Kongres Mərkəzində stand-up konsertim olacaq inşallah. Amma əslində Yaşıl Teatra fikirləşirdim. Səfərlərimə görə qaldı. Hə, maşallah sən yəqin də... Yəqin ki, sentyabr aylarından, sən də ki, faiz aylarından. Sən özündən niyə danışmırsan? Maşallah, qərib ölkədə, Moskvada, hər yerdə el şəhərlərdə, məclislərdə sən də. Təvəzzükərəm. Allah səni var eləsin. Mən tam səmiyyətlə, səni hamımız çox istəyirik, həqiqətən də. Amma əsasən Allah xalqımızı, millətimizi, dövlətimizi qorusun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qiyamətdə ağamız İmam Hüseyin ə.səlamdan məşhur eləsin. Allah bütün qazilərimizə şəfa versin. Allah bütün hərbistlərimizi, zabitlərimizi qorusun inşallah. Müəyyən səbəblər oldu ki, mənim Azərbaycandakı 3-cü stand-up konsertim. Yəni, əslində 2 dənə Nizami Köy Mərkəzində yəni açılaq konsertim keçibdi, stand-up konsertim. 3-cüyə görə, bəzi səbəblərə görə, aydındır da, ona görə mən diqqətliyəm elə şeylərə. Ona görə vaxt... müddət uzadıldı. İnşallah Allahın köməyi ilə qış ayına təsadüf edəcək. Allah qoysa. Ya Kongres Mərkəzində, ya Nizami Kino Mərkəzində stand-up konsertim olacaq və kollektiv çəkirdə dəvət edirsiniz hamınız və bütün qonaqlara dəvət edirəm. Mən deyirəmsə, sözümə sadiq qalır, amma narahat olmayın. Dəvətnamə verərik inşallah. Deməli, mən bir şey deyim. Fəqan istedadına hamımız bələdik də. İfaçılığı bir yana, aktorluğu bir yana, aparıcılıq da eləyir, yəni məclislərdə filan. Amma stand-upçı kimi də təbii ki, bu insan öz sözünü deyib. Və buradan səslənirəm bölgələrimizə, buradan səslənirəm Rusiyanın bölgələrinə, silsilə olaraq konsertlər olmalı. Mən Rusiya, bax, Moskva, Leningrad, Krasnoyarsk, Vladivostok, Xabarovsk, ancaq el şəhərlərinə dəvət alıram. Rusiyada stand-up konsertlə bağlı hələ ki, təklif olmayıb. Olubdur. Müraciət edirəm ki, onlar da sənə müraciət edirəm. Təklif olubdur restoran şəkilində. Mən də restoran şəkilində stand-up konserti... Qoy klub olsun. Hə, bax, indi Almanya'daki konsertimizdə, Almanya'daki olan konsertimizdə mədəniyyət evindədir, böyük. Yəni, stand-up odur ki, yəni zal. Tam aşaqsa. Yəni, restoranda hamıya yev içib gəlir, onu nəsə dedin qalın. Dinləməyə gəlsin. O deyil, axı. Sırf sakitçilik və diqqət olmalıdır ki, mən danışım. Deməli, indi bunların hamısını qoyuram bir qırağa, səndən İFA götürəcəm. İFA? Canlı. Mikrofon, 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 mikrofon tapsam. Canlı, özüm kimi oxuyayım, yoxsa parodi eləyim? Aa, qəşəngi var. Qəşəngi var. Elvis Presley. Sən özün bir yana, musiqiçilər mənə belə baxdı. Yenə Elvis Presley, yox, təbii ki. Mən bildiyim qədərilə, deməli, Məhəbbət Kazımovlanın, Hüseyin Dəryanın bir, bəli, hər ikisini Allah rəhmət eləsin. Mən həmişəm çox etmişəm. Kimi eləməmişsən indiyə kimi? Hər zaman sevdiyim sənətkarlar deyil, mən səslərini yaşadıram. Bəyək xanım sual verdi bayaq. İnciyən olmayıb, olur. İnciyən Allah can sağlığı versin, Allah ömrünə bərəkət versin. Niyan Məddin Musa bizim xalq ərsimizi. O aradan deyir ki, Fəqan, bax, gözəl oğlu, istedaklı oğlan. Valla, o müqəllərin səsində nəhər oxuyursam. Valla, məhətlər qalam. Mənim də səsim, mənim oxuyam. O danışanda, valla, nevlənim, danışma. Deyirəm, Niyan Məddin Məlim, mən valla sevərəkdən oxuyuram. Sevərəkdən sən səsin. Mənim nəyəmi sevirsən, mənim məhətlər deyir. Deyirəm, sənətini qızı sevirək. Kişinin sənətini sevər. Çox istəyər. Hüseyindən istəyirsən. Mən sənə can sağlığı hazırlayıram. Bilirsən ki, bu Azərbaycan rap sənəsində nə nuxun olmadı, mənə nə yazılmadı. Allah can sağlığı versin sizə. Hə, nə, onda sintez elək, nəsə bir. Səs verək, abi. Var olasın. Thank you.
ritmi səsini çıxardaram, mikrosun üstündə bir yerdən çətin olur. Hə, bu davam edir sevgilim. Oxu, oxu, yazın bebeğim, oxu, oxu. Gör olsun gözüm, kör olsun ki kürmü kesmişini. Fələksə hey görürüz işini. Dəyişir tıqram, dəyişir insan, dəyişir insana verilən qiymət. Ha, yaşa sənəskar. Maşallah olsun. İstedatsa. Teşekkür ederim. Teşekkür ederim. Çok sağ olun. Minnettarım sana ve komşularından sana təqdim edirik ki, evet, teşekkür ederim. Dadasan boğazını. Hakikaten de dadı çok mükemmeldi. Popşirədə. Mən bugün verişinizdə qonağım deyənə demirəm ki, yəni tərifləmirəm. Həqiqətən də mən hər zaman elə bu şeylərdən içirəm. Yol gedəndə də hər zaman popşirələrdən alıram. Çünki içindəki meyvələr mənə xüsusi zövq verir, ona görə ləzzət edir. İstedat bax elə ona görədir. Allah razı olsun. Təşəkkür edirəm, minnətdaram. Qısa da olsa çalışdığım qədər. Bu parodiyanı çox etmişəm, amma hər zaman da istəyirlər. Gəl belə eləyə. Bir 10 gün ərzində qəşəng bir parodiyalar hazırla. 10 gün ərzində. Yenə də sənə qonaq olur. İnşallah stand-up konsertimdə elə bir ssenari yazmışam ki, orada bütün müğənnilər səyahətə çıxırlar bir-birinlə bərabər. Aha. Yəni dünyasını dəyişən də var, sağ da var. Amma elə bir ssenari qurub yaratmışam ki, yəni çox maraqlı olacağım olsun. Həm güləcəyik, həm qəhərənəcəyik. Zaten mən stand-uplarımda fərqlik ondadır ki, təkəbbürü olmasın. İnsanları güldürərək düşündürməyə çalışmışam. Yəni küfürdən istifadə eləmirəm mən stand-upda. Sırf izləyənlərə bir ki, yəni ailəvi şəkildə hamı əyləşib həm ekran qarşısından izləyə bilər, həm kino teatrlarda, həm də zalda. Yəni o olmuş ki, zaldan xanımlar yəni ailəvi şəkildə həyat yoldaşlarla bərabər dursunlar, zaldan getsinlər. Bir neçə hadisələr olub stand-upla bağlı mən eşitmişəm. Bəzi stand-uplarda gedənlər olubdu. Amma məndə əlhəmdülillə kim olmuyor. Çünki sağlam yumor çalışıram təqdim eləmək. Azərbaycanın da dəyərli incəsənət xadimləri var, stand-up star aktyorlarımız var ki, mükəmməl də stand-up edirlər. Allah hamısının canı sağ eləsin. Hamısı bizim dostlarımız, qardaşlarımızdır. Amma mən də buradan tövsiyəm olur ki, çalışaq stand-upda. Yəni, ailəvi şəkildə güldürək düşündürməyə mən dəvət edirəm ki, küfürdən istifadə eləməyək. Stand-up-da qoq sağlam yumor olsun. Təşəkkür edirik sənə. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Sən də izləyiciləri, tamaşaçıları düşündüyün üçün. Doktor bəy, oy, adətən türklərdə belə müraciət edirlər. Doktor hanım. Nətər müraciət edirlər? Doktor hanım deyirlər, yoxsa? Doktor hanım. Deyirəm, bax, yaydır. Və yavaş-yavaş artıq yayın istilərindədir. İndi müraciət eləyənlər var. Yəni, onların sağalma müddəti uzanır mı, yoxsa? Sağalma müddəti ümumiyyətlə bütün yaralı eşidilir mənim təsəm. Bəli. Bütün əməliyyatdan sonraki dövrlərdə isti havalarda daha uzun olur sağalma. Bəli. Həm də xəstələr, pasiyentlər özləri də əziyyət çəkirlər. Çünki əməliyyatdan sonra bizim xüsusi karsetlərimiz var, onları geyindiririk. Nigar xan bilir onu. Onlar çox çətin olur isti havalarda. Ona görə artıq xanımlarımızın böyük əksəriyyəti çimərlik mövsümünə hazırdırlar. Yəni artıq bir balaca, daha böyük əməliyyatları özümüz də saxlayırıq. Amma
indi məzuniyyətə çıxanlarımız var. Ən çox müəllimələrimiz, müraciət edənlər, onlara daha uyğundur yay ayları, məcburiyyətdən də eləyirlər. Amma əlbəttə ki, daha sərin havalar daha uyğundur əməliyyatlarımız. Estetiklə bağlı kəfəzdə nə yenilik var? Yəni, hansı yeni alətlər mi deyim və yaxud da ki, nəsə transferlər var mı? Transferlər, alətlərimiz demək olar ki, siz bilirsiniz də, bütün nəinki estetiklə bağlı, yəni hospitalımıza demək olar ki, istəyir estetik alətlərimiz, cihazlarımız, istəyir gözə, istəyir gastroenterologiya, hamısına hər ay demək olar ki, yeni cihazlarımız gəlir. Bəli, bizə də lipomatik cihazlarımızın yəni ən axırıncı cihaz bugün Kəpəz Hospitalda işlədirik. Buna görə doğrudan da rəhbərliyə təşəkkürümüzü bildirir və bayaq da verilişdən öncə söhbətlərimiz oldu ki, bir rəhbər işçilərinə dəyər verirsə, gələn insanlara dəyər verirsə, orada iş doğrudan da yaxşı gedəcək. Və Süleyman bəyə buradan təşəkkürlərimizi bildirir, salamlarımızı bildirir. Kəpəz Hospitalın bütün rəhbərliyinə və bütün işçilərinə salamlarımızı çatdıraraq var olsunlar. Nigar xanım, ifa alaq mı canlı canlı? Ah, hazırlıqsız. İfa. Hamımız hazırlıqlı gəlmişdi axı. Hamımız, yəni İlkin bəy də, Fəqan bəy də. Hazırlıqsız olmalıdır. İfa həmişə hazırlıqsız olmalıdır. Nə qədər qalıb efirimizin sonuna? 2 dəqiqə var. Bir axan. 6 dəqiqə. 6 dəqiqəmiz var, onda sağollaşaq və sonda sizdən ifanı alaq. İlkin bəy, təşəkkür edirəm sizə. Çox sağ olun, bir daha minnətdarıq. Və davamlı olmasını arz edirik sizin bu layihənin verilişin. Zatən sevilir, baxılır. Təşəkkürlər. İnşallah hər zaman yüksək səviyyəli, yüksək istedadlı qonaqlarla baxımlı olsun. İnşallah davam eləsin. Təşəkkürlər. Mən təşəkkür edirəm sizə də, müəllim. Sərxan qardaşımıza da, Sərxan 20 ilin dostuyuq. Və əlxüsusdə yeni işlərinizə uğurlar hazırlayıram sizə. Əslində, yeni deyil, yəni bu kanala gəldiniz üçün inşallah. Və günü-gündən də həqiqətən də irəliləyiş var. Təbii ki, tam səmiyyətmə deyirəm, göz-göz baxır da. Biz də mövsümü gözləyirik, biz də mövsümü gözləyirik hələ. Sentyabr gəlsin, nələr olacaq. Vadom əlimdə salamlayıram, təşəkkür edirəm. Bir daha minnətdarımızı bildir ki, sahib dəvət etmişsiniz hər birimizi. Var olasınız inşallah. Növbəti verilişlərdə Allahın köməklə, canla başdan maraqlı bir mövzular hazırlayırıq, Allah qoysa. Gözləyirik. Yəni, aktor kollektivindən daha da, yəni, indi birincə, hə, valla, bu gündən də çox şad oldum, çox xoş oldu ki, yəni, dəyəli sənətkarımızla bərabər bir verilişdə qonaq olduq. Bizi izləyən tamaşaçılara da təşəkkürümü bildirəm sizə də. Çox sağ olun. Günəş xanım, təşəkkürlər. Eren ansambli, sabah eyni vaxta görüşərik. Sahil sakin çəkilibdir ayaqlar coşan dalğalar ayaqları uçaqlar Sahil sakin çəkilibdir ayaqlar coşan dalğalar
Eşkin ki kararımdan hep almayacağım. Eşkin ki kararımdan